uzun zamandır gözden tən Azərbaycan Silahlı Qüvvələrinin baş qərargah rəisi Nəcəmdin Sadıqovla bağlı sosial şəbəkələrdə bəzi söhbətlər yayılmaqdadır. Cah onun öldüyü, cah da vəzifəsindən kənarlaşdırıldığı haqqında xəbərlər yayılır. Bu gün isə Nəcəmdin Sadıqov yerli mətbuatı açıqlama verərək vəziyyətinin normal olduğunu açıqlayıb, amma işinin başında olub-olmadığı barədə heç nə deməyib. Nəcəmdin Sadıqovun yerinə Azərbaycan Silahlı Qüvvələrinin general leytinanti Müdafiə Nazirliyinin şəxsi heyət başı idarəsinin rəisi və nazir müavini Kərim Vəliyev təyin olunub. Bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamda deyilir: General leyttenant Vəliyev Kərim Tofiq oğlu Azərbaycan Respublikası Müdafiə Nazirinin müavini, Şəxsi heyət başı idarəsinin rəisi vəzifəsindən azad edilərək Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilib. Sərəncam bu imzalandığı gündən qüvvəyə minir.